Diqqət edin. Rasulullah sallallahu aleyhi və səlləmin səhabəsi Rasulullaha belə deyir. Qultu ya Rasulallah, mə ən-nəcət. Dedim ki, ey Allahın Rəsulu, nicat nədədir? Qurtuluş nədədir? Uğur nədədir? Fikir verin. Rasulullah açıq aydın bildirir bu hədisdə. Buyurur ki, dilini qoru, dilini saxla. Və həmçinin qoy evin sənin üçün geniş olsun, evini geniş et və sən öz xətaların, günahların üçün ağla. Hədisdə qeyd olunan əsas önəmli olan nöqtə nədir? Allah Rəsulu açıq aydın bildirir ki, insanın nicat tapmasının, insanın qurtuluşunun başlıca səbəbi dilini qorumasıdır, dilini saxlamasıdır. Nədən? Qeybətdən, nəmmamlıqdan, fuhuş ifadələrdən, günahlardan, günahlara səbəb olan bütün nə ki var onlardan, Allahın qəzəbinə gətirəcək bütün hər şeydən insan dilini qoruduğu təqdirdə Allah Teala onu nicata çatdıracaq. Və həmçinin hədisdə qeyd olunan nədir? Qoy deyir, evin sənin üçün geniş olsun. Yəni evini geniş et. Hədisin bu ibarəsində alimlər qeyd edir ki, yəni sən evinə çəkil və evində xəlvətdə Allaha ibadət et. Rəbbinlə baş-başa qal və fitnələrdən uzaq ol. Yəni bütün dedikodulardan və fitnələrin hər növündən uzaq ol və Rəbbinə itaət et. Rəbbinə bağlan.